Bizim üçün artıq anın xəbərinə çevrilən qəzalarla və çox təəssüf hissi ilə qeyd edəcəm ki, bu gündə qəzalarsız ötüşmədi. Yolu keçən bir gənc qəzanın qurbanı oldu. Daha bir yol nəqliyyat hadisəsində avtomobillər toqquşdu. Məkan, səbəb, tüm bunlar fərqli olsa da, nəticə hər zamanki kimi eyni niyyət təşkil edir. Qəzaların təfərrüatları da növbədə. Cəlləbat rayonunda bir nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə Ələt-Astara magistral yolunda Cəlləbat Olimpiya İdman kompleksinin yaxınlığından keçən hissəsində qeydə alınıb. Qəza nəticəsində Cəlləbatın Göytəpə şəhər sakin 31 yaşlı Natiq Nəzərov aldığı xəsarətlərdən dünyasını dəyişib. Tərtərdə də ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə Tərtər-Bərdə avtomobil yolunun Buruç kənd ərazisindən keçən hissəsində olub. Bərdə rayonu Alaçadırlı kənd sakini Zaur Bəylərovun idarə etdiyi Land Cruiser markalı avtomobil Tərtər rayon sakini Elşad Quliyevin idarə etdiyi maşınla toqquşub. Qəza nəticəsində Elşad Quliyev aldığı xəsarətlərdən dünyasını dəyişib. Digər sürücü xəstəxanaya yerləşdirilib. Daha bir qəza Bakı-Quba yolunda qeydə alınıb. Magistralın Xızının Yaşma kəndi ərazisindən keçən hissəsində avtobusla minik maşını toqquşub. Nəticədə 7 nəfər xəsarət alıb. Yaralılar Sumqayıt Mərkəzi Xəstəxanasına yerləşdiriliblər. Faktlarla bağlı araşdırma aparılır.